Azərbaycan şəxsiyyətinə salam. 26 iyun bayramımızdır. Və bu bayramı biz hər il keçirirdik. Amma etiraf eləmək lazımdır ki, bu il keçirdiyimiz 26 iyun tamam başqa bir ab-havadır. Və Böyük Vətən müharibəsində qazandığımız qələbə bizə bu bayramı tamam başqa formada keçirmək imkanı yaradır. Amma bu günə biz necə gəldik, çatdıq. Və bu istiqamətdə danışmaq niyyətimiz var. Millət vəkili Cavid Osmanov bizim Real İntervyunun qonağıdır. Cavid müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Bayramımız mübarək olsun. Həqiqətən də 10 illər boyu çalışasan, vuruşasan, döyüşəsən, inkişaf edəsən və nəhayət ki, istədiyinə gəlib çatasan. Ümumiyyətlə, keçmiş illərə baxanda ordunun inkişaf prosesini nə cür qiymətləndirmək olar? Əlbəttə, ilk növbədə təşəkkür edirəm belə gözəl gündə studiyaya dəvət etdiyiniz üçün və fürsətdən istifadə edib bütövlükdə Azərbaycan xalqını, başda Müzəffər Ali Başkomandanımız olmaqla bütün silahlı qüvvələrimizi ürəkdən təbrik edirik və gələcək fəaliyyətlərində hər zaman tərəqqi və uğurlar arzu edirik. Azərbaycan silahlı qüvvələrinin 103 il tamam olur. Əslində, bu 103 il Azərbaycan ordusunu qurmaq üçün çox keşməkeşli yollar keçibdir. İlk dəfə Azərbaycan müstəqilliyini əldə edəndə 1918-ci ildə məhz Silahlı Qüvvələr günü yarandı 26 iyun tarixində və cəmi 2 ilə yaxın yaşayan həminki müstəqillik demokratik Azərbaycan ondan sonra Sovetlər İmperiyasının tərkibində qoşuldu. Əslində, Sovetlər İmperiyasının dövründə də biz Azərbaycan xalqının nümayəndələrinin peşəkar orduya cəlb olunmasını biz açıq şəkildə görürdük. Və məhz ulu öndərimiz Heydər Əliyev 1969-cu ildə ölkəmizə rəhbəri elədiyi dövrdə, elə Sovetlər dövründə, məhz Heydər Əliyev uzaq görənliyi, məhz onun Azərbaycan xalqının daxilində olan o azadlıq sevgisini, məhz ona istiqamətlənən bir həyat tərzinin sürməsi yaxşı görürdü və bilirdi və bilirdi ki, Azərbaycan nə vaxtsa müstəqillik əldə edəcəkdir. Və əlbəttə ki, müstəqillik əldə etdikdən sonra bizim özümüzün ordumuz olmalıdır. Və bu baxımdan çox çətin də olsa, məhz o zaman Sovetlər İmperiyasının rəhbərliyi tərəfindən çox böyük təziklər göstərilməsinə baxmayaraq, 1971-ci ildə məşhur sərkərdə Cəmşid Naxçıvanski adına liseyin açılmasına ulu öndərimiz nail oldu. Məhz peşəkar zabitlərin, əskərlərin yetişməsi təməli müstəqil Azərbaycan üçün məhz elə həmin gündən başladı. Əlbəttə, təziklər çox idi. Biz bunu tarixdən də bilirik, bunu o zamanın insanların danışdıqlarından da biz açıq şəkildə görürük. Amma ulu öndər o vaxtı çalışdı ki, təkcə Cəmşid Naxçıvanski ilə bu məsələni məhdudlaşdırmasın və Azərbaycan gənclərini digər təhsilin sferaları kimi hərbi təhsildə də mütəxəssis yetişmək üçün məhz o vaxt ki, Sovetlər ölkələrinin digər aparıcı yerlərində ali təhsil almaq üçün, peşəkar hərbçi olmaq üçün çalışdı və buna da nail oldu. Zaman göstərdi ki, ulu öndərimiz Heydər Əliyev doğrudan da uzaq görən bir siyasətçidir və Azərbaycanın müstəqilliyini məhz 30 il 40 il əvvəl görməyə bacarmışdı. Məhz müstəqilliyimiz 91-ci ildə əldə edildikdən sonra mən deyərdim ki, ən çətir müstəqilliyi əldə edən ölkə məsələ Respublika Azərbaycan oldu. Çünki 20 yanvar faciəsi, ondan sonra Ermənistanın Azərbaycana qarşı təcavüzü, torpaqlarımızın işğalın günbəgün artması və əlbəttə ki, ölkə daxilində olan hərci-mərcilik və xaos. İstər 91-92-ci illərdə o vaxtı ölkəyə rəhbəri eləyən şəxslərin hələ də Sovetlər İmperiyasına qayıtmaq təfəkkürünlə yaşaması, idarə etməsi və bu zamanda başsız xalqın başsız qalmağından istifadə edən o qaragürük qüvvələr, AXCP və Müsavat birliyi. Əlbəttə, onların niyyəti tamamilə fərqli idi. Onlar zorla hakimiyyətə gəlmək, nəyin bahasına olursa olsun və burada həmi səriştəsizlik və paralel olaraq da əlbəttə ki, xəyanət. Və bunların ətrafında olan özlərinlə birgə fəaliyyət göstərən adamlara qarşı da xəyanət göstərmək.
Və burada əlbəttə çox vacib məqamlardan biri ondan ibarət idi ki, hərbi birləşmələri öz məkirli siyasətlərinə, öz məkirli niyyətlərinə çatmaq üçün istifadə edirdilər. Siz təsəvvür edin, Ermənistan Azərbaycana qarşı təcavüz edir, torpaqlarımız günbəgün işğal olunur, burada daxili çəkişmələr baş verir. 92-ci ilin mart ayında Müdafiə Naziri təyin olunmuş AKCP fəalı Rəhim Qaziyev Şuşanın işğal olunmasına münbit bir şərait yaradır və Ermənistan bundan da çox məharətlə istifadə edir və alınmaz qalı olan Şuşanı qısa müddət ərzində alırlar. Məhz bu, onların hakimiyyətə gəlmək məqsədini arxa planı idi ki, bunu da həyata keçirdə bildilər. Bu, böyük bir xəyanət idi. Üstündən 10 gün keçir, Laçın işğala məruz qalır. Və zorla hakimiyyət devrilir, bunlar hakimiyyətə gəlirlər. Hakimiyyət müddətləri bir il çəkməsinə baxmayaraq, ən böyük zərbəni Azərbaycanın müstəqilliyinə, dövlətçiliyinə, xalqına, iqtisadiyyatına, məhz AKCP, müsabat cütlüyü, mənfur cütlüyü vurmuş oldu. Özlərinin təyin etdiyi və milli qəhrəman adlandırdıqları Sürət Hüseynov və Qarabağa xüsusi nümayəndə təyin etdikləri adam artıq qarşı durmaya başlayıbdır və bir tərəfdən o hərbi birləşmələr və o zamanda ən az silahlarla təmin olunmuş hərbi bizim birləşmələr bunların siyasətinin bir oyununa düşüblər. Torpaqlarımız işğala məruz qalır, Gəncə Bakı ilə atışır. Vətəndaş qarşı durmasıdır. Mən bunları söyləməkdə bir daha Azərbaycan xalqının, Azərbaycan silahlı qüvvələrinin necə formalaşmasını və hansı çətinlikdən keçməsini qısa da olsa xatırlatmaq niyyətindəyim. Çünki bu çox eybəcər bir olsa da, amma bizim tariximizdir. Biz bu tarixi silib atanmarıq. Və o, bugünkü gənclərimiz o tarixi əlbəttə ki, bilməlidirlər ki, daha güclü, qüdrətli Azərbaycan qurmaq naminə gənclərimiz daha çox vətənpərvər olsun və vətənə hər zaman bağlı olsunlar. Həmin dövrlər elə iyun ayına təsadüf edirdi. Ulu öndərimiz elə o zaman Naxçıvanda Ali Sovetə rəhbəri edirdi. Baxmayaraq ki, Azərbaycan Naxçıvan, daha doğrusu blokada şəraitində idi, Naxçıvandan bir qarış da belə torpaq Ermənistan ala bilmirdi. Çünki orada dahi sərkərdə var idi. Orada xalq dahi sərkərdənin ətrafında birləşmişdi. Və blokada şəraitində olan Naxçıvan Azərbaycandan daha, Azərbaycanın əsas hissəsindən daha doğrusu, daha keyfiyyətlə qorunurdu. Xalqın təkidli tələbi və elə o zaman xalqın qarşısında çarəsiz qalan elə AKCP müsavat cütlüyünün özü ulu öndərimizə yalvarmağa başladı və xalq da Heydər Əliyevdə məhz Azərbaycanın xilasını gördülər. Məhz ulu öndər Bakıya gəldikdən sonra, 9 iyundan sonraki mərhələdə Gəncəyə səfər etməsi, danışıqlar prosesinə başlaması və artıq nəhayət 15 iyun Ali Sovetə rəhbəri etməsi. Həmən dövr ölkəmizə rəhbəri eləyənlər elə o vaxt Ali Başkomandanımız komandanlıq edən ölkə prezidenti də başda olmaqla hər biri fərarili elədi. Vəzifələrini dondurdular. Bu termin hardan formalaşmışdısa, çox maraqlı bir termin idi. Azərbaycan parçalanır, dağılır, müstəqilliyimiz əldən gedir. Azərbaycan kimi bir ölkə dünya coğrafiyasından silinmək təhlükəsindədir. Hər kəs qaçıb və vəzifələrini dondururlar ki, xalq nə vaxt vəziyyətdən çıxacaqsa, biz yenə də gəlib öz vəzifələrimizi icra edəcəyik. Çox gülünc bir haldır, eyni zamanda paralel olaraq da çox ağlamalı bir vəziyyətdir. Məhz ulu öndərimiz Heydər Əliyevin Ali Sovetə rəhbəri elədikdən sonra ulu öndərimiz yaxşı başa düşür ki, ölkəmizi qorumaq üçün daxili sabitliyi, əmramanlığı təmin etmək lazımdır. Məhz o mürəkkəb devirdə baxmayaraq ki, hələ də onların təyin etdiyi icra başçıları ölkədə vəzifədə idilər, onların təyin etdikləri məmurlar ölkədə rəhbəri elirdilər və hərbi belə deyək, birləşmələr də müəyyən hissəsi onların əlində idi. Ulu öndərimiz sübut elədi ki, məhz nizamlı ordu olanda və müzəffər Ali Başkomandan olanda
biz torpaqlarımızı işğalın qarşısına ala bilərik. Məlum, məşhur Horadiz əməliyyatı, Füzuli istiqamətindəki əməliyyatlar. Bundan sonraki mərhələ əlbəttə ki, hər birimizin xatirindədir. Və baxmayaraq ki, o vaxtı o çox məşhur o əməliyyatlar baş verdi. O zaman da onlar xəyanət yolunu tuturdular ölkədə dövlət çevrilişləri və digər məsələlər. Əlbəttə, artıq ulu öndərimiz ölkədə sabitliyi, əminamanlığı bərpa elədi. Atəşkəs elan olundu və artıq nizamlı ordu quruculuğu başladı. Əlbəttə, güclü iqtisadiyyatın təməli qoyuldu, əsrin ümumi müqaviləsi, ölkədə sabitlik bərpa olundu. Azərbaycan ordusu artıq 94-cü ildən NATO-nun müxtəlif proqramlarında iştirak etməyə başladı. Kosovada, Əfqanistanda, İraqda NATO tərkibində sülh məramlar kontingentinin tərkibində fəaliyyət eləməyə başladı. Və sonraki artıq mərhələ 2003-cü ildən bugünə kimi olan mərhələdir. 2003-cü ildən bugünə olan mərhələ artıq Azərbaycanın yeni bir mərhələsidir. Yeni bir erasının başlanmasıdır. İnkişaf bütün sahələrdə güclü iqtisadiyyatı qurmaq, möhtərəm cənab prezidentimiz yaxşı görürdü ki, əgər biz güclü iqtisadiyyat qurmasaq, beynəlxalq müstəvidə əlaqələrimizi normallaşdıra bilməsək, biz güclü ordu qura bilmərik. Və bu istiqamətdə çox mühüm addımlar atıldı və Azərbaycan, möhtərəm cənab prezidentimiz, Müzəffər Ali Başkomandamızın rəhbəri ilə artıq güclü silahlı qüvvələr qurmağa, güclü ordu qurmağa başladı. Nəhayət ki, məhz bununla artıq dünyanın reyting cədvəllərində Azərbaycan ordusu dünyanın ən güclü 50 ordu sıralarına düşmüş oldu. Sentyabr ayın 27-si, artıq bu tarixə kimi biz bir ekskursiya elədik. Sentyabr ayın 27-si artıq Azərbaycanın gücünü bütün dünya gördü. 30 illik yolu Azərbaycan ordusu cəmsi 44 gün ərzində qət eləməyə başladı. Bu, böyük bir qəhrəmanlıq idi, böyük bir igidlik idi. Azərbaycan ordusu döyüş meydanında düşmənin belini qırmaqla bütövlükdə dünya erməni faşizminə qalib gəldi. Bütövlükdə onların havadarlarına qalib gəldi. İşğala son qoydu, tarixi ədaləti bərpa elədi və ərazi bütövlüyümüz bərpa oldu. Baxın, Azərbaycan əskəri ətraf yoldaşlarında xəsarət almasın deyənə özünü minanın qarşısına atırdı. Azərbaycan anası oğlunun şəhidlik xəbərinə fəxarət hissi ilə deyirdi. Və Müzəffər Ali Başkomandanımız diplomatiya sahəsində, informasiya sahəsində və düzgün qurduğu döyüş taktikası, gündəlik verdiyi əmir, döyüş əməliyyat əmri taktikası nəticəsində Azərbaycan 44 gün ərzində misli görünməmiş bir döyüş qabiliyyəti apardı ki, məhz noyabr ayının 10-da düşmənə diş çöktürdü və kapitulyasiya aktına imza atmağa məcbur etdi. Və 44 günlük Azərbaycanın hərbi əməliyyatlarını noyabr ayının 10-undan bugünə kimi biz eşidirik ki, dünyanın ən aparıcı hərbi baxımdan, qüdrətli, iqtisadi baxımdan güclü ölkələri Azərbaycanın bu hərb belə deyək, məharətini, qabiliyyətini, hərbi əməliyyatlarını öyrənir və öz ölkələrində tətbiq etməyə başlayıblar. Və bu, mən düşünürəm ki, bu hələ uzun illər davam edəcək. Çünki Şuşanın işğaldan azad olunması, digər ərazilərimizin o ağır relyefə baxmayaraq və cənab prezidentimiz də qeyd etdiyi kimi bir addım da belə geri çəkilmədən önə getdi və bizi bu qələbə gününə gətirdi, çatdırdı. Və məhz bayram ərəfəsində Ali Başkomandanın imzaladığı 76 min nəfərdən çox hərbçimizin orden medallarla təltif olunması, işğaldan azad olunmuş ərazilərdə xidmət edən şəxslərin məvaciblərinin artırılması və bu istiqamətdə istəyirəm. Əlbəttə ki, cənab prezidentimiz hər zaman silahlı qüvvələrimizə dövlət qayğısını bir prioritet sahə kimi müəyyənləşdirmişdir. Biz hər zaman görmüşük ki, silahlı qüvvələrimizə çox böyük diqqət və qayğı var. Elə vətən müharibəsindən dərhal sonra Azərbaycan prezidenti, ölkəmizin hörmətli birinci vice prezidenti Mehriban xanım Əliyeva ilə birgə məhz 11 noyabr tarixində yaralanmış əskər və zabitlərlə görüşü və orada elan etməsi ki, müxtəlif medallar təsis olunacaqdır, onların mənzil məişət şəraiti yaxşılaşdırılacaqdır və biz 7 ay müddətində biz gördük ki, artıq ikinci sərəncam oldu. Biri hələ bölün əvvəllərində olmuşdu, 100 minə yaxın medallarla onda təltif olunmuşdu, 76 mindən çox indi təltif olundu.
şəhid ailələrinin müharibədə xəsarət alıb əlillik dərəcəsinə çıxan bizim qazilərimizin mənzil məişət şəraitinin yaxşılaşdırılmasıyla bağlı ölkə prezidentinin sərəncamı və 2025-ci ilədək onların bütövlükdə bu məsələnin həll olunması, nəqliyyat vasitələrlə təmin olunması, onların sağlamlığının həyata keçirmək üçün istər ölkə daxilində, istər xaricə göndərilməsi, xaricdən həkimlərin gətirilməsi, və bütün bunlar əlbəttə ki əməkliyin artırılması və dünən 2 gün ərzində 24-25 iyun ərzində cənab prezidentimiz neçə dənə sərəncam verdi. Medallar tərtif olunması, əməkliyin 20-60% arasında qaldırılması, eyni zamanda bir fərman da imzalandı ki məhz bütün bu ailələrin bizim qazilərimizin müraciətlərinə tez, operativ, həssas baxılması üçün və onların problemlərinin dərhal həll edilməsi üçün bir mərkəzin yaradılması ki, və burada da bir neçə mərkəzi icra orqanları və bütövlükdə yerli icra orqanları daxil oldu. Bütün bunlar və vaxt baxımından sadalaya bilmədiyimiz bir çox amillər var ki, əlbəttə ki, cənab prezidentimizin Azərbaycan əskərinə, Azərbaycan zabitinə ümumilikdə silahlı qüvvələrimizə olan böyük diqqətin və qayğının bariz nümunəsidir. Mən minnətdaram sizə Cavid müəllim. Çox sağ olun. Bir daha uğurlar, bir daha bayramınız mübarək. Bayramınız mübarək olsun. Sağ olun. Əslində qalsa bu qələbəyə elə belə baxmaq lazım deyil. Bu ana qədər, bizim qələbəyə qədər ermənilər həmişə elə bilirlər ki, onlar dünyada elə bilirlər ki, onlar güclüdürlər. Amma bizim orada, Qarabağda düşməni məhv eləməklə bütün dünya ermənilərinə tamam başqa bir məqam var. Saldı ki, yox, sizin yaratdığınız həmin o əfsanə, mif. Elə əfsanədən, mifdən və yalandan başqa bir şey deyil. Həqiqətin yumruğu olar, dəmir yumruğu. Həmin o dəmir yumruğu da bizdədir. Hadrutda inşa olunmuş həmin o dəmir yumruğu heykəli kimi. Salamat qalın, əsas odur.